Salam dəyərli izləyicilər və tələbələr. Keçən dərs məhsə bir dəminə izləmişdim. Bu dərs e, dəst olmam, mətnlə dağıtdırılmam, hamı da bundan xəbər etmək istərdim. Daha uğurlu ödə e, belə bir hazır PDF açmışam. E, elə burada izah edəcəm. əsstis bunu bir dəfə daha çaxaq yenidən Aha. Deməli. Eee, keçən dərsdə də izah elədiyim kimi, daha doğru keçən dərsdə izah elədiyim kimi bu hissə adlanır let. Baxın gördüğünüz bu hesablandı. Lentin üzerindeki File, Home, Insert, View, Review və ya Design olsun və ya digərlər və onlar tablardır. Bunlar isə gruplar adlanır. Mübadilə buferi, font, paragraf, stil, editing və s. Deməli, mübadilə ne nə yerləşir? Mübadilə buferində cut Kat, Cut, e, Ctrl-X-dir, kısa yolu, kəsmək üçündür. söz kəstidir, control x-dir. Eee, deməli, bu kopyalanmaqdır, control c-dir, sözü kopyalayır. Eee, şuna. Eee, deməli, katlanın kopyalının fərqi nədir? Yəni kəsməklən yapışdırmanın fərqi odur ki, kopyalamanın fərqi odur ki, kopyaladığınızda söz olduğu kimi qalır, yalnız kopyalanır. Ancaq kəstikdə kopyalanmaq istədiyiniz, yəni yapışdırmaq istədiyinizdə E, söz ümumiyyətcə yerindən götürülür. Yəni belə desək, söz yerində qalmır da. E, Hal-hazırda mən bunu kəssəm, görürsüz, e, fraqmentdən həmin söz kəsildi. E, və biz e, tox bu hazırda sözün kopyalasaq, e, sonra gəlsək məqsədi ilə sözün kopyalasaq və sair biz hazırlanmış sözün kopyalasaq, bu sözlər hər biri gedir mübadilə bufferinə düşür. Ancaq necə? Mübadilə bufferin astığıda Görürsüz. Bu mətbəx filində sonuncu söz düşüb. Eee, DK. Deməli, eee, deməli bu sözlər, deməli, indi hal-hazırda mən mübadilə pərin açıp baladığıma görə sözlər ard-arda e, arda düşəcək və onun deyim ki, mübadilə bu filində maksimum 24 söz saxlama olur. Control C, görürsüz? düşdü burada. 7 söz. Çünki e, bayaq məndə açıq idi hazırlaşdığım üçün e, istifadəçilərinə sözünü kopyalasaq və ya istifadəçilərinə yazı yazmaq məqsədin kopyalasaq və s. kopyaladıq görürsüz artıq burada düşür. E, yəni maksimum 25 söz alma olur. Format pendir əmrləri nədir? Format pendir əmrü odur ki, e, siz e, hər hansı bir sözləri dəyişiklik etdiyiniz zaman taxta MS Word və burada olan sözün e, hər birinin yox, yalnızsa MS Word yazısının üstü dəyişikliyi etmisiniz və bu olduğu kimi sadə qalıb. E, siz format menyu əmrinə basaraq həmin dəyişikliyi bunlarla müsendə də yerinə yetirə bilərsiniz. Keçək e, font qrupuna. Demə font qrupunda nə yerləşir? Font qrupunda font qrupunda yerləşir bircə dəqiqə shiftlərin, e, belə desək də, e, yaz növləri, yəni hal-hazırda times neuromanddır. Demənlə bunu götürüb bucır etsəm shiftin yaz növü dəyişəcək. E, e, ə, əksəriyyət zamanı times neuroman olur. Yəni ən çox istifadə olundandan belə budur times neuromand. Bu shiftin ölçüsüdür. Shiftin ölçüsü normal halda, yəni belə açıqlıqda 8-dən 70 arası olur. E, amma şriftin ölçüsü, şriftlərin ölçünü dəyişdirmək üçün, deməli, şriftin ölçüsü başlayır 1-dən, yəni minimum 1-dən başlayır, maksimum 1638-ə kimi. Bunlar böyütmək üçün, bunlar kiçiltmək üçün, bunlar nəşiyədir. Deməli, bu birinci baş hərfinin böyük xəttli olduğu kimi, qalanları kiçik olur. Bu hər biri kiçik olur. Bunda bütün hərflər böyük olur. Baş hərflər yalnız böyük olur və baş hərflər kiçik, qalanları böyük olur ə e, bu e, sözlərin üzərindən bütün dəyişiklikləri təmizləyir. Bütün dəyişiklikləri təmizləyir. Yəni burada biz sözləri format etsək, baxşı gəlin baxaq. Baxşı mən bunu rəngində istəyirəm, düzəcəm. Bu basdıqda görürsüz əvvəlki vəziyyətinə qayıtdı. Əvvəlki halına qayıtdı, dan dursun. E, deməli bu əmrlər nədir? Bold əmridir. Ctrl B ilə Excel Ctrl B-dir. E, Ctrl B şriftləri qalınlaşdır və nisbətən qaraldır. E, bu nisbətən əyir, Ctrl U, -U italikdir və altından xətt çəkir və eyni zamanda altından e, xəttin də növləri mövcuddur. Burada dağlıqdır, qırq-qırq xətti, e, çiçək qırq xətləridir və eyni zamanda siz e, nazik iki xətti e, underline qallarına siz e, bu altına qoyduğunuz dəyişəyirlər. Yəni belə desək, ə, altına ə, çəkilən xətlərin belə rənginə öz istəyinizə görə dəyişə bilərsiniz. Üstünə belə bucur xətt çəkə bilərsiniz. İndeksinə saxlaya və quvvətə yüksəldə bilərsiniz. Eyni zamanda bucur rəngini dəyişə bilərsiniz. Burayı biraz pis oldu. Elə qara rəng daha gözəldir. Ə, belə arxa fonum, yəni sözlərin Arxa fonunun rəngini dəyişə bilərsiniz. Hal-hazırda sarı qoydum və e, şriftin öz rəngini dəyişə bilərsiniz. Şriftin öz rəngini daşməlirəm, bütün göy və ya daha bilinməsi üçün yaşıl eləyirəm. Bizi dəqiqə seçməmişəm. E, Özünüz üstünə gətirdiyiniz elementləri dəyişir. Məncə elə bura daha gözəldi. Deməli, bu əmrlərdən bu qədər. Bir də font əmrində aşağıdakı hissəcikər var ki, bunlar nə üçündür? Deməli, fontda olduğu kimi şriftin e, hansı fontla yazılmasını istəyirsinizsə, onu seçirsiniz. Stili seçirsiniz, yəni bold olacaq, italik olacaq, yəni əyri olacaq, qalın şrift olacaq, altında xətcəkmək istəyirsiniz və s. ölçünü seçirsiniz, ölçünü təyin edirsiniz. Və bunlar nədir? Deməli, bunlar bunlar bu effektlər nə şey yaradır. Deməli birinci altı xətt çəkir, bir xətt çəkir. Bu funksiya iki xətt çəkir, ə, qüvvətə yüksəldir, indekslə sağlar. Nisbətən böyük hərflər nisbətən böyük hərflər yazır, nisbətən böyük hərflər. Yəni bunun da qısa yolu Control Shift kodudur. Böyük hərflər yazır. Control Shift A-dır və ə e, mətn fraqmentinin gizlədilməsidir bu. Aydın əmr. Mətn fraqmentinin gizlədilməsidir işdə. Işte. Mən bu kompüter sözünü gizlətmək istəyirəmsə gəlirəm burda aydın əmrini seçirəm. Bu düş gizlədildi. Və geri qaytarmaq üçün mən bunları seçirəm. Gördüz, söz keçəyik. Yəni bu mətnində hər hansı bir fraqmentin gizlədilməsi üçün istifadə olunur. Keçək paraqraf əmrlərinə. Paraqraf əmrlərlə. Mən paraqraf əmrlərlə əbzaslara e, istədiyiniz üzr dəyişikliklər etmək olar. Hətta şəkil belə yerləşdirmək mümkündür. Bu cür dəyişikliklər etmək olar. Yəni bunlar hər biri sizin istəyinizdən asılıdır. E, rəqəmlərlə, yəni e, hərflərlə, böyük hərflərlə kiçik hərflərlə və ya rəngli hərflə və s. və ilə olur. E, və istədiyiniz kimi bu cür dəyişikliklər edə bilərsiz. Bu e, sıralama üçündür. Sıralama üçündür. E, show hide e, Show hide demək ki, səpa getməsin məlumat üçündür və ən çox e, bu mətndə hər hansı bir yerin e, fraqmentdə ə e, itmə məsəhi üçün və ya tabılması üçün istifadə olunan birandır. Bunlar soldan düzləşdirir, mərkəzdən düzləndirir, sağdan düzləndirir e, və ümumilikdə hər iki tərəfin e, parallel saxlayır. Bu aralarında məsafə saxlayır. Gəlin seçək. Bax. Mən buranı seçirəm. Görürsüz? E, ara məsafə açır. E, Bunun üçün də arxa fonun rəngini dəyişmək üçündür. Siz istədiyiniz üsləşdə edə bilərsiniz. Bu hissə cədvəl cədvəl də deyirəm. Bu hissə sərhədlər təyin edir. Altından bunu xətcə çəkə bilərsiniz, üstdən xətt çəkə bilərsiniz. E, və ya bu cür sərhəddəni labrəsiz, yəni hər iki tərəfdən, yəni üstdən, baltdan bağlaya bilərsiniz. Yəni bu cədvəl deyil, sadəcə olaraq bu sərhədddir. Belə başa düşün. Ə Stillər var. Stilllər hazır stillərdir. Yəni belə deyək, seçək. Görürsüz? Bunlar hazır stillərdir. Yəni burada heç bir dəyişiklik etmədən sizə uyğun olan bir stili, yəni yəni deyirəm sizə uyğun olan bir stili burdan sizə uyğundursa əgər hazır olaraq burdan tutaq ki mən götürmək istəyirəm bu stili, görürsüz? budur. və atdığınızdan istifadə edə bilərsiniz. E, keçək bu qrupa. deməli nə üçünlü bunlar? find əmrini, find əmrini axtarışdır. E, hər hansı bir mətni açmısınız, e, mətnində e, qaransə bir sözü axtarırsınız. Tutaq ki, mən kompüter sözünü axtarıram, yazıram. Görürsüz? Eee, mənə hardakı kompüter sözü var. Hər birin işarəliyi e, göstərir. Yəni indi harda olsa, mənə harda əgər kompüter sözü hal-hazırda rastıma çıxmır, eee cəhətdə başqa sözlərlə əvəz eləyək. Yazaq MS Word. Görürsüz? Eee, bütün MS Wordlər məni işarə edib göstərir. Yəni bucür işləyir. Eee, advanced funksiya nədir? Eee, bu daha mürəkkəb axtarışdır belə desək ee bunun fərqi nədir? Tutaq ki, ee mən e, faylda ee bundan qabaq axtarış etdiyim kimi MS Word sözünü axtarışa verdim. E, fikir verdinizsə MS Word axtarışa verdikdə və ya firma sözünü axtarışa verdikdə misal üçün deyirəm. ee firma sözünü sizə böyük hərflərdən olanı, kiçik hərflərdən olanı sizə verdi. bax ki mən burada yalnız böyük hərflərlə yazılanları tapmaq istəyirəmsə görürsüz ancaq böyük hərflərlə yazıldığı olanları mənə tapır verir. Yəni bu cür işləyir, işləmə mexanizmi budur. Bu əmr nədir? Bu əmr e, sizə e, istədiyiniz səhifəyə aparır. Belə desək. Tutaq ki, mən istəyirəm ki 90-cı səhifəyə gedim, endirə basıram. Avtomatik olaraq 90-cı səhifəyə gedirəm. Deməli, e, burada belə bir şey var ki, daha doğrusu 90-cı səhifəyə getmirəm. E, mənim PDF-im maksimum 40 səhifə olduğu üçün görürsüz, e, 40-dan artıq səhifəsi olmadığı üçün maksimum 40 səhifə getdi. yazılan təkcə bir də burada belə bir şey var ki, təkcə siz 40-cı səhifədəsinizsə 15 yazsam aha, plus pass verməli olduğumu düzəliş hesab eləyim. Səhv oldum. Edin, Deməli, gördüyünüz kimi mənfi 15 qeyd olunan kimi, yəni həmin səhifədən 15 səhifə çıxdı və gördüz 25-ci səhifəyə məni yönləndirdi və ta ki mən hal-hazırda 25-ci səhifədəyəmsə yazsam ki +9 məni axı məkubora 34-cü səhifəyə aparacaq. Görürsüz? E, burada da görsəndiyim kimi e, mən faydə əmrimdən bu qədər. Replace əmri var. Left-də əmri nədir? Replace əmri odur ki, Replace əmri birdən bir bizdən bir söz qəbul edir. Yəni təkcə PDF içində bitəyka. Təkcə PDF içində bu MS Word yazıları ki var ha. Mən onları dəyişmək istəyirəm. Tutaq ki deyirəm yalnızsa Word eləmək istəyirəm. Yoxsa MS vürts sözlərini, ms sözlərini mən ss eləmək istəyirəm. Misal üçün deyirəm. Gəlirik bura ms qeyd edirik, yəni hansı söz dəyişəcək və əvəz olunacaq söz nədir? SS deyirəm. deyir ki e, PDF-də 12 söz var idi və onların hamısı dəyişdirildi, əvəz olundu. Gəlin baxaq. Görürsüz, e, MS sözləri SS sözlərinə əvəz olundu. Yəni replace əvəz etmə deməkdir. Select all, control e, A kimidir, yəni hər şeyi seçir select dəndində select e, obyekt o deməkdir. Şey. Yəni select obyekt e, bir dəqiqə Tutaq ki e, hər hansı bir obyekt seçmək çox rahatdır. Yəni gəlib bir dəfə üstünə basaraq siz həmin obyektə çat bilirsiniz. ara vermeli oldum demeli e, hansı anlıkta kalmışdı select all dedi bütün emirleri seçir kısa yolda kontrol bu obyektleri seçir demeli biz kalmıştık burada demeli e, bu emir o demektir ki siz e, hansı sözü seçirsinizsə, yəni o hansı formatdadırsa, həmin formatda olan sözləri seçir. Yəni mən bunun üzərinə basdıqda eee o söz eee elə də çox deyil PDF-də. Bir saniyə. Mən belə bir formatda olan bir indi seçəm. Görürsüz avtomatik olaraq bunlar bir-birinə oxşardır deyə, yəni eyni formatdadır deyə, bunların hamısını bizə seçib təqdim etdi. Ə, bu əmr. Selection pain nədir? Selection pain odur ki, ə, deməli, ə, mən də ax sizə font təmirində find əmrini göstərdim ki, bu sözdən hər hansı bir fraqmentik sizlədə düzdürmü? Ə, ancaq siz hər hansı bir obyekti və ya siz insertlə E, gəlib burada ən hansı bir fiqur əlavə etdikdə, e, insor dəmrindən fiqurlarla və etdikdə e, həmin fiqurları e, və ya həmin obyektləri gizlətmək üçün məs e, selectin selection paint əmrindən istifadə olunur. Bir dəyə keçməyə baxaq. yə da başqa bir sənətdə onu göstərəm. Deməz daxil olduğun səhifədə e, təq ki mən e, bir bulud əlavə edirəm. Belə olduq yerdə qalsın. E, bir dənə də ay əlavə edirəm. Misal olsun. Deməli Bunları gizlətmək üçün mən nə etməliyəm? Select almandan, selection pen. Görürsüz? Burada almalar da çıxır. Mum kimi və cloud bir. Bunun üzərinə bel basıram, bunu gizlədirəm. Və bunun üzərinə basıldı. Həmin ki qaydada da bunları aça bilərəm. Deməli, bu əmr nə oldu? PDF-də və ya da mətndə olan hər hansı bir obyektdir ə e, gizlətmək üçün istifadə olunur. Mətnin olan hər hansı bir fraqmenti gizlətmək üçün isə hide əmrindən istifadə olunur. Məs bundan istifadə olunur. Eee font abından mənimsə göstərəcəyəm. Bu qədər. Gəlin də sizə görüşmək ümidi ilə. Hələlik